Yeni İran'ın Azerbaycan ordusunun 1992 ildə qarşısına ilk hücum tapşırığı qoyulur. Ordumuz Şuşa yaxınlığında olan Daşaltı kəndini düşməndən təmizləməlidir. Məhz Daşaltı kəndinin ermənilərin əlində olması Qarabağda Azərbaycan ordusuna daha geniş əməliyyatlar həyata keçirməyə imkan vermirdi. Əməliyyat yanvarın 26-sına planlaşdırılır və bu əməliyyat barədə hamı Şuşada danışır. Məxfiçiliyin qorunmaması əməliyyat üçün problemlər yaradır. Qruplar arasında rabitəsizlik, atəş dəstəyinin zəifliyi, qrupların tamam başqa ərazilərə istiqamətlənməsi, düşmənin bizim qrupları mühasirəyə alması və digər bir sıra səhvlər daşaltı əməliyyatının uğursuzluğuna gətirib çıxarır. Bütün cəhətlər boşa çıxır. Şuşa səmasında mülki helikopterin vurulması uğursuz daşaltı əməliyyatının nöqtəsini qoyur. Lakin 2020-ci ildə vətən müharibəsi zamanı əməliyyat ssenarisi tamam başqa formada inkişaf etməyə başlayır. Azərbaycan ordusu Cənub cəbhəsində durmadan qələbələr qazanır, rayonlar işğaldan azad edilir. Bu zaman Azərbaycan komandanlığı unikal əməliyyat hazırlayır. Planlaşdırılmış əməliyyata əsasən xüsusi təyinatlar düşmənin təxmin edə bilmədiyi ərazilərdən Şuşaya doğru irəliyir. Şuşanın işğaldan azad olunmasında ilk hədəf daşaltı idi. Düşmən bizim hərbçilərin daşaltı istiqamətində irəliləməsindən duyuq düşüb müdafiə xətti yaratsa da gec idi. Mən fikirləşdim ki, biz kəndin içindən əgər girsək, bizi yuxarıdan mühasirəyə alacaqlar, atəşə tutacaqlar, qalxa bilməyəcəyik. Biz keçdik kəndin sol tərəfindən, qayalıqların üstündən hərəkət elədik yola doğru. Onlar, yəni kəndin içində girən qüvvələrimiz də vardı. Onların bir növ bizə dəstəyi kömək oldu ki, biz sol tərəfindən onların görmədiyi bir istiqamətdə dağın arxasıyla irəliyib, onların arxasına keçdik. Yəni onlar heç nədən xəbəri olmadı. Bundan da onların axırına çıxdı, qaçmağa məcbur elədi və bu yüksəkləri tutmağa nail olduq. Bu müharibədə hər bir şeyə hazırlıqlı idik. Biz hər an komanda gözləyirdik ki, Cənab Ali Başkomandan bizə əmr eləsin ki, işğal olunmuş bütün torpaqları azad edin. Və bu əmri də verdi Cənab Ali Başkomandan. Biz bu əmri yerinə yetirməyə nail olduq. Xüsusi təyinatlar bir neçə istiqamətlə daşaltının üzərinə hücuma keçir. Xüsusi təyinatların daşaltı ətrafında olan yüksəkləri ələ keçirməsi, Xan kəndi, Şuşa və ətraf erməni kəndlərinə gələn yollarda bağlaması və pusku qurması düşmən üçün problem yaradır. Eləcə də kəndə müxtəlif istiqamətlərdən sızma əməliyyatı başlayır. Düşmən Şuşanın sonuncu forpostu sayılan daşaltını qorumaq üçün əlindən gələni etsə də, xüsusi təyinatların ağıllı taktiki gedişləri erməniləri çıxılmaz vəziyyətə qoyur. Ordumuzun sürətli hücumu qarşısında ermənilər kənddən qaçır. Azərbaycan ordusu bayrağını daşaltına sancır və dərhal da qayalıqlarla əsas hədəfə, Şuşaya doğru irəliləməyə başlayır. Düşmən indiyə qədər daşaltı olan itkilərin ciddi cəhdlə gizlədir. Azərbaycan ordusu daşaltıda keçirdiyi əməliyyatla 1-ci Qarabağ müharibəsində bu kənddə baş vermiş uğursuzluğu yaddan silir və sübut edir ki, qarşısına qoyulan istənilən tapşırığı yerinə yetirməyə hazırdır. Şuşadayıq. 1992-ci il daşaltı əməliyyatı barəsində danışdıq və məhz Şuşanın azad olunması daşaltının işğaldan azad olunması ilə başladı. Start daşaltından verildi. Və məhz bu yerdə artıq Azərbaycan döyüşçüləri, Azərbaycan əsgərləri, Azərbaycan polisi bir sözlə Azərbaycanlılardır. Və məhz Ali Baş Komandanın verdiyi əmri hamı canla başla yerinə yetirdi. Elə bunun nəticəsində Şuşa Azərbaycanındır.